Salam uşaqlar, növbəti dərsimizə başlayırıq. Bugünkü dərsimiz mətnin nizamlanması dərsidir. WordPad proqramının növbəti dərsidir. Dərsimizə keçəmişdən qabaq onu nəzərinizə çatdırım ki, biz keçən dərsimizdə mətnlərin üzərində demək müəyyən işləri öyrənmişdik. Bunlar nələrdən ibarət idi? Bunlar abzasların qoyulması, kursorun yerinin dəyişdirilməsi, kursorların demək mətndə yerinin dəyişilməsi, bundan əlavə mətnlərin düzləndirilməsi kimi bölmələri keçmişdik. Bugünkü dərsimizdə isə artıq tamamilə başqa bir məlumatlar əldə edəcəyik mövzu ilə əlaqəli. Gəlin görək indi bu dərsimizdə biz nələrdən keçəcəyik. Uşaqlar, ilk öncə gəlin suallara nəzər yetirək, dərsimizin əvvəlində verilən suallara baxaq. Birinci sualda görək bizdən nə soruşur? Siyahılara aid hansı nümunələr göstərə bilərsən? Uşaqlar, siyahılardan adi, yəni gündəlik həyatımızda bəzən istifadə edirik. Hansı ki, bəzən olur ki, yazıları yazarkən bizə siyahı tutmaq lazım gəlir. Məsələn, tutaq ki, hər hansı dərnəyə üzv yazılmaq lazımdır və sinifdə müəllim sorğu keçirdir. Və hansı uşaqlar həmin dərnəyə üzv olmaq istəyirsə, adlarını müəllimə deyir və müəllim də siyahı tutaraq, yəni adları ard-arda yazaraq vərəqdə qeyd edir. Bundan əlavə, yəni fərqli yerlərdə də istifadə oluna bilər siyahılardan. Və təbii ki, bu siyahılar, demək, WordPad proqramında da yazı yazarkən bu siyahılardan istifadə edə bilərik. Belə deyək, dərsliklərdə isə bəzən olur ki, siyahılara rast gəlirik. Hər bir fəndə ola bilər, yəni hər bir fəndə aid dərsliklərdə bunlara rast gələ bilərik. Hansı ki, orada hər hansı bir mövzunu aydınlaşdırarkən müəyyən sadalamalar olur və orada da ard-arda həmin demək, sözlər yazılır. Məsələn, elə sizin dərsinizdəki şəkilə də baxaq, şəkilə nəzər salsaq, görərik ki, burada da informatikaya aid bir siyahı tərtib olunub. Məsələn, kompüterin təməl qurğuları. Kompüterin təməl qurğuları hansılardır? Bunu təbii ki, biz ard-arda yazmalıyıq, siyahı şəklində yazmalıyıq. Bunu da gördüyünüz kimi ard-arda yazıblar və burada tək fərq ondan ibarətdir ki, hər bir sözün, hər bir demək, yazının qarşısında bir işarə var. Məhz biz bugün demək, WordPad proqramında siyahılar üzərində işləyərkən bu demək, işarələrdən də istifadə edəcək. Daha sonra uşaqlar, bu dərslikdə siyahılara harada rast gəlmisən? Bu da təbii ki, mövzulara aid bir məlumatdır. Hər bir mövzunu keçərkən ola bilər ki, qarşınıza çıxsın. Yəni, maraq üçün əvvəlki dərslərimizə baxa bilərsiniz və əminəm ki, orada bəzi siyahıları görəcəksiniz. Belə uşaqlar, indi isə gəlin dərsimizə keçək, görək biz bu dərsimizdə nələri öyrənəcək. Uşaqlar, siyahının tərifi belədir. Sadalamaları daha cəlb edici və aydın etmək üçün siyahılardan istifadə olunur. Və biz bu siyahıları WordPad proqramında qurarkən, orada görəcəyik ki, siyahılar yaradarkən bəzi nişanlar olacaq. Və bu nişanlar, bu nişanları qoymaqda bizim məqsədimiz nədir? Daha gözəl və daha cəlb edici olmasıdır. Yəni, mətnimizin, siyahımızın daha gözə gəlimli olmasıdır. Və bu nişanlardan da istifadə olunursa, belə siyahılara nişanlanmış siyahı deyilir. Burada da nümunə olaraq göstərilib, baxın, demək, hər bir belə deyək, yazının qarşısında belə bir işarə qoyulur. Və həmin işarəni də hətta biz dəyişə bilərik, istədiyimiz bir simvolu yerləşdirə bilərik. İndi isə gəlin WordPad proqramımızı başladaq və burada verilən, dərsimizdə verilən alqoritmi orada yerinə yetirək. Görək, nişanlanmış siyahını necə yaratmaq olar. İndi isə gəlin uşaqlar, demək, nişanlanmış siyahılar necə yaradılır, ona nəzər yetirək. Cümləmizi yazmışıq, indi biz bu cümlənin altından kompüterin təməl qurğularını yazmalıyıq, yəni siyahı şəklində qeyd eləməliyik. İlk öncə uşaqlar, siyahı başlanılacaq sətirə kursorumuzu yerləşdiririk, yəni ki, bu cümlənin altına. Kursorumuzu gətiririk bura, buradan enter düyməsi ilə də düşə bilərik yeni bir sətirə və artıq buradan siyahı quracağımıza görə burada demək, kursorumuzu yerləşdirdik və daha sonra hansı bəndi basacaq uşaqlar? Baxın, burada demək, keçən dərsimizdə düzləndirmələr
demək, mətnə düzləndirmələr yerinə yetirdiyimiz sahə ki var idi, paraqraf bölməsi. Burada demək, həmçinin siyahı yaratmaq mümkündür. Gördüyünüz bu sahə, bayaq da dərsimizdə də göstərmişdim. Burada demək, sadəcə olaraq üzərinə bir dəfə basmanız kifayətdir. Bir dəfə üzərinə çıxıldadıram. Gördüyünüz kimi artıq mənim işarəm bura düşdü. Yəni ki, artıq mən avtomatik olaraq siyahımı başlatdım. Və başlayıram, demək, siyahıma nələr daxildir, onları qeyd eləməyə. Təməl qurğular bilirsiniz ki, kompüterin əsas qurğulardır. Bunların ən birincisi monitor. Yazdıq, demək, birinci sözümü yazdım. Daha sonra növbəti sətrə keçmək üçün enter düyməsini basıram. Gördüyünüz kimi uşaqlar artıq bu nişan avtomatik olaraq növbəti sətirdə peyda oldu. Və başlayıram digərlərini də yazmağa. Monitor, sistem bloku, enter düyməsini yenidən vururam, klaviatura və sıçan. Bununla da uşaqlar, siyahımı tamamlamış oluram. Yəni, avtomatik olaraq siyahıları nişanlamış oluram. Və artıq belə deyək də, siyahımı yekunlaşdırdımsa, bunun üçün, yəni bu işi tamamlamaq istəyiriksə, enter düyməsini 2 dəfə basmağınız kifayətdir və bununla da siyahı artıq yerinə yetirilir. Və uşaqlar, burada bir şeydir, nəzərinizə çatdırım. Bu gördüyünüz işarəni yenə dəyişə bilərsiniz. Yəni, dairəvi formada yox, başqa bir formalar da yerinə yetirə bilərsiniz. Məsələn, dairə deyil də, məsələn, rəqəmlər qoya bilərik və yaxud A, B, C yaza bilərik, yəni hərflər vasitəsilə də qeyd eləyə bilərik. Bunu ya əvvəlcədən, belə deyək, əvvəlcədən təyin edirik, ya da daha sonradan seçdirərək yerinə yetirə bilərik. Biz indi yazdığımıza görə, yəni mətnimizi tam olaraq yazıb qurtardığımıza görə sonradan bunu dəyişmək üçün seçdirməliyik. Burada yazılan siyahını və daha sonra gördüyünüz bu, demək, üç bucağa daxil oluruq və istədiyimiz bir nişanı seçə bilərik. Məsələn, elə olsun sadə rəqəmlər. Seçdik və gördüyünüz kimi dairə çevrildi oldu rəqəmlər. Və biz indi burada əgər 5-ci bir bölməni əgər yazmaq istəsək, enter düyməsini basarkən görürük ki, avtomatik, demək, artım sırası ilə rəqəmlər artmış olur. Belə uşaqlar, bu da oldu bizim nişanlanmış siyahılar. Nömrələnmiş siyahı haqqında kitabınızda da məlumat verilib uşaqlar. Yəni, biz bu üsuldan nə zaman istifadə edə bilərik? Belə deyək, hər hansı bir ardıcıllığa aid olan bir siyahı yaza bilərik, hansı ki orada rəqəmlərdən istifadə olunmalıdır. Bu zaman məhz bu demək, üsuldan istifadə edə bilərik, yəni nömrələr şəklində siyahımızı qura bilərik. Bunlar demək, nömrələnmiş siyahı deyilir. Və burada belə bir məlumat verilib, alqoritmlərin yazılışında çox zaman nömrələnmiş siyahılardan istifadə olunur. Bəli, elə dərsinizin içindəki bəzi fəaliyyət sahələrində olan alqoritmlərə də nəzər yetirsək, məsələn, bundan qabaqki alqoritmə baxsaq, görərik ki, burada demək, məhz hansı siyahıdan istifadə olunub, nömrələnmiş siyahıdan istifadə olunub. Yəni, burada addımları bir-bir göstərmək üçün mütləq şəkildə rəqəmlərdən istifadə olunmalıdır. Bəzən isə sadə, belə deyək, siyahılar qurularsa, orada yəni sadə nişanlardan istifadə edə bilərsiniz. Belə uşaqlar, indi isə gəlin görək, dərsimizdə başqa nələrə yer verilib. İndi isə gəlin cədvəl haqqında danışaq, görək cədvəl nədir? Uşaqlar, cədvəllərdən də mətin redaktorunda çox istifadə olunur. Belə deyək, mətin redaktorlarının əsas bölmələrindən biri də cədvəl qurmaq və bu cədvəllər üzərində işləməkdir. Bu, yəni 4-cü sinifdə siz cədvəl haqqında çox sadə məlumatlar əldə edəcəksiniz, amma yuxarı siniflərdə artıq hətta mürəkkəb cədvəl redaktorlarında da işləməyi öyrənəcəksiniz. Cədvəl haqqında onu deyim ki, bildiyiniz kimi, cədvəl başlıq, sətir və sütunlardan ibarət olur və bu sətir və sütunlar bir-birindən xətlər vasitəsilə ayrılır və bu sətir və sütunlar da birləşərək xanaları yaradır. Və bu cədvəllərdən də mətnləri yaradarkən bəzən istifadə edirik və mətn redaktorunda da cədvəlləri qurmaq mümkündür. Buna aid burada hətta belə deyək, bir nümunə verilib.
ve gördüğünüz gibi cədvəl formasında vurma cədvəli tərtib olunur. Yəni, müxtəlif cədvəlləri misal göstərə bilərik. Burada sizin üçün sadəcə olaraq sadə bir cədvəl forması göstərilib. Amma yuxarı sinflərdə artıq siz sırf cədvəlin qurulması haqqında da keçəcəksiniz. Uşaqlar, bayaq dediyim kimi, demək cədvəllər sətir sütunlardan və başlıqdan ibarət olur və adətən bu xətlərlə birləşir və xanaları yaradır. Bu cədvəlləri WordPad proqramında bir qədər, yəni bu tip cədvəlləri qurmağa imkan yoxdur. Yəni burada elə bir imkan yaradılmayıb, şərait yaradılmayıb. Amma məsələn, mürəkkəb mətn redaktorları var ki, orada məhz bu cədvəllərdən istifadə etmək mümkündür. Biz sadə cədvəlləri istifadə edəcəyik. Məsələn, vurma cədvəlinin sadə şəkildə qurulmasını WordPad proqramında yerinə yetirmək mümkündür. Yəni, burada xətlər olmayacaq, yəni xətlər göstərilmir. Sadəcə olaraq, sadə şəkildə bir cədvəl qura bilərik. Və bu cədvəlləri də qurarkən, uşaqlar, biz klaviaturanın tab klavişindən istifadə edə bilərik. Yəni, sadə cədvəlləri qurarkən cədvəlin sonrakı sətrinə keçmək üçün tab düyməsindən istifadə edə bilərik. Gəlin, indi sadə bir vurma cədvəli tərtib eləyək və sizə göstərim buradakı tab düyməsi hansı vəzifəni yerinə yetirir. Və uşaqlar, demək, WordPad proqramında əgər vurma cədvəli qurmaq istəyirsinizsə, bu zaman kalkulyator proqramından da istifadə etməli olacaq. Çünki mürəkkəb vurmaları istifadə edərkən, yəni mürəkkəb vurmalar apararkən, təbii ki, onun cavabını yazmalıyıq və bizim köməyimizə kalkulyator proqramı çata bilər. Yəni, tez müddətdə bu tapşırığı yerinə yetirə bilərik. Burada da gördüyünüz kimi vurma cədvəlinin hazırlanması müəyyən bir alqoritm verilib, 16 addımdan ibarət bir alqoritmdir. Çox sadə bir alqoritmdir. Gəlin, onun ilk addımları nəzər yetirək. Demək, WordPad proqramını əvvəlcə başladırıq, daha sonra onu kiçildərək iş masasının sol tərəfində yerləşdiririk. Daha sonra kalkulyator proqramını başladırıq, sağ tərəfdə yerləşdiririk. Mətn redaktoruna, yəni WordPad proqramına keçirik. Burada bir misal yazırıq, yəni bir vurma əməli yazırıq. 15x13, məsələn, 15x13 bərabərdir mətnini yığırıq. Yəni, bunu WordPad proqramında yerinə yetiririk. Daha sonra isə uşaqlar bunun cavabını artıq yazmaq lazım gəldiyi üçün kalkulyatora keçirik. Kalkulyatorda bunu hesablayırıq, gəlirik burada cavabı bərabər işarəsinə sonra yazırıq və gördüyünüz kimi artıq burada tab düyməsindən bəhs olunub, tab düyməsini basaraq növbəti sahəyə keçid alırıq. Daha sonra eyni ardıcıllıqla artıq 15-dən sonra 16, 17, 18 ədədlərini də qeyd eləməklə müəyyən bir cədvəl yaratmış olacaq. İndi gəlin, bu addımları yerinə yetirək, görək bizim cədvəlimiz necə alınacaq. Gördüyünüz kimi uşaqlar, proqramları başlatmışam, pəncərələri kiçiltmişəm ki, tam o ekrana tutsun, yəni hər ikisi ekranda görünsün. Və daha sonra mətnimi yığmışam və bərabərlik işarəsini qoyduqdan sonra artıq nəticə yazılacağına görə mən artıq kalkulyator proqramına keçid alıram. Və burada uyğun tapşırığı yerinə yetirirəm, 15-i 13-ə vururam və cavabı burada göstərirəm. Gördüyünüz kimi artıq cavab bəllidir və cavabımı bura yazıram. Cavabı yazıb bitirdikdən sonra uşaqlar tab düyməsini basıram. Gördüyünüz kimi tab düyməsini iki dəfə bassam, bir qədər boşluq buraxaraq növbəti sahəyə keçid alıram. Burada yazıram yenidən 16, vurulsun 13, bərabərlik işarəsi qoyuram. Yenidən burada demək hesablama aparıram. Hesablama apararaq nəticəni əldə edirəm. Və bu minvalla uşaqlar növbəti addımları təkrarlamaqla vurma cədvəlini qura bilərik. Və uşaqlar təkrar addımları yerinə yetirməklə belə bir vurma cədvəli yaratmış olduq. Və gördüyünüz kimi tab düyməsindən istifadə etməklə belə bir səliqəli cədvəl yarada bilərik.
Burada mən cədvəlin başlığını yazmağı unutdum. Siz burada başlıqda da yaza bilərsiniz. Yəni vurma cədvəli sözünü yaza bilərsiniz. İstəsək bunu sonradan da yaza bilərik. Bunun üçün gəlirik əvvəlki sətrə. Enter düyməsini bir dəfə basırıq və əvvələ qayıdaraq vurma cədvəli sözünü yaza bilərik. Cədvəli. Və daha sonra bunu sağa doğru gətirərək ortadan yaza bilərik. Belə uşaqlar, bu da oldu bizim vurma cədvəlimiz. Yəni, WordPad proqramında sadə şəkildə belə bir cədvəllər yarada bilərsiniz. Belə uşaqlar, biz bugünkü dərsimizdə siyahılardan danışdıq. Nişanlanmış siyahılardan, nömrələnmiş siyahılardan danışdıq. WordPad proqramında onu necə hazırlayırıq, bu haqda danışdıq. Bundan əlavə, həmçinin demək, cədvəl qurmaq və tab düyməsindən istifadə edərək necə sadə cədvəllər qurmaq olar, bu haqda öyrəndik. Və uşaqlar, burada demək, dərsimizin sonunda belə bir sual verilib. Demək, baxaq, dərsliyin 78-ci səhifəsini diqqətlə nəzərdən keçir. Orada mətn necə formatlanıb? 78-ci səhifəyə qayıdırıq və burada demək, müxtəlif formatlama əməliyyatları yerinə yetirilib. Siz burada tapmalısınız, hansı əməliyyatlar yerinə yetirilib. Yəni, formatlama əməliyyatları yəqin ki, yadınızdadır hansılardır. Bunlar mətnin böyüdülməsi, qalınlaşdırılması, əyri yazılması, altından xətt çəkilməsi və s. kimi əməliyyatlar adlanır. Düzləndirilməsi və s. Yəni, bunları bu səhifədə baxırsınız mətnlərə. Hansı sahədə nədən istifadə olunub, bu haqda dəftərinizdə qeydlər aparırsınız. Bundan əlavə uşaqlar, təbii ki, WordPad proqramında işləməyi sizə tapşırıram. Müxtəlif kitablardan istifadə edərək, elə dərsliyinizdən də istifadə edərək, oradakı hər hansı bir nişanlanmış siyahını WordPad proqramında işləyə bilərsiniz. Daha sonra istənilən bir cədvəl qura bilərsiniz. Yəni, WordPad proqramında da işləməlisiniz. Belə uşaqlar, bugünkü dərsimiz bu qədər və artıq gələn dərsimiz bizim sonuncu dərsimiz olacaq. Bununla da tədris ilimizi yekunlaşdıracağıq. Gələn dərs görüşənə deyə uşaqlar, sağ olun.